Salam. Bugünkü mövzumuz hidrolizdir. Hidroliz sözünün mənası hidro su, lizsə parçalanma deməkdir. Biz gəlin əvvəlcə qüvvətli əsas, zəif əsas, qüvvətli turşu, zəif turşuları nəzərdən keçəcəyik. Biz keçmişdik qüvvətli əsaslar: LiOH, NaOH, KOH, CsOH, RbOH, K2CO3, Ba(OH)2 və transimohaş. Güvvətdə əsaslar, yəni bunlar adlanırdı, qələvələr suda həll olduğuna görə. Zəif əsaslıysa alüminium hidroksid, maqnezium hidroksid, sink hidroksid, dəmiriq hidroksid, xrom 3 hidroksid. Güvvətli turşular sulfat turşusu, nitrat turşusu, xlorid turşusu, bromid, yodid, perxlorat və xlorat turşusu zəif turşular, karbonat turşusu, sulfit turşusu, ortofosfat turşusu, silikat turşusu və digərləri. Keçək biz bahaq duzların 4 cür növi vardır. Bu növlərdən biri iki. Qüvvətli əsas və zəif turşudan əmələ gələn bunzadır. Biz qüvvətli əsas kimi burda da görürük ki, qüvvətli əsas kimi KOH götürmüşük. Yəni qüvvətli əsas kimi lithium götürərik. Zəif turşu kimi burdan karbonat turşusunu götürərik olar güvətli əsas zəif toşub. Bu zaman pH-ın qiyməti 7-dən böyük olur. Əsas güvətli olduğuna görə mühit əsası mühit olur. Mühit əsası olduğuna görə lakmusun rəngi göy rəngə boyanır. Burada zəif olan anyondur deyə anyona görə hidrolizdir. Ümumiyyətlə yadımızda saxlamaq eləyik. Duzun hidroliz etməsi üçün Ona əmələ gətirən turşu və əsasdan heç olmasa biri zəif olmalıdır ki, o hidrolizləsin. Burda isə biz bilirik ki, litium güvətli əsasdan əmələ gəlmişdir, karbohidrat isə zəif turşudan əmələ gəlmişdir. Güvətli əsas olduğuna görə pH 7-dən böyükdür. Əsas güvətlidir deyə əsası mühitdir. Əsası mühit zamanı bilirik ki, lakmus lövhəyi göy rəngə boyanır. Zəif burada anion olduğunu, yəni turşu qalığı olduğunu görə bu aniona görə hidroliz edilir. Bu bizim birinci növ tuzumuz. İkinci növ tuzumuzda isə bu dəfə zəif əsas, güclü turşudan əmələ gələn duzu götürür. Zəif əsaslardan biz burada götürmüşük dəmir hidroksiddən dəmiri, bir də güclü turşulardan götürmüşük neytral turşusu. Bu zaman əgər dəmir burada, yəni zəif əsaslısa, pH 7-dən kiçik olur turşu tərəfi qüvvətli olduğuna görə müt turşu olur. Turş müt olduğuna görə lakmusun rəngi qırmızı rəngə boyanır. Katyonun zəif olduğuna görə katyona görə hidroliz edilir. Dedi axı biz sizlən ki, hidroliz zəifə görə baş verir. Burada katyon zəif olduğuna görə, yəni katyona görə hidroliz edib. 2-ci növ duzumda qüvvətli əsas, qüvvətli turşudan əmələ gələn duzlar qüvvətli əsas kimi biz götürmüşük burada natriumu, qüvvətli turşu kimi götürmüşük sulfat turşusunu. Bu zaman ikisi də güvətli olduğuna görə pH 7-yə bərabərdir. İkisi də güvətli olduğuna görə mühüt, mühit neytral mühitdir. Mühit neytral olan zaman lakmusun rəngi heç vaxt dəyişməz və ikisi də güvətli olduğuna görə bunlar hidroliz etmirlər. Deməli biz dediyimi bəyəq yenə təkrarlayım ki hidroliz yalnız zəyfe görə baş verir. Yəni bu duzumun içində ən azı bir dənə zəyif olmalı idi ki, burada bir hidroliz baş versin. Burdakı ikisi də güclü olduğuna görə hidroliz etmirlər. 4-cü duzumda isə zəif əsas və zəyif turşudan əmələ gələn duzdur. Zəif əsas kimi götürmüşük mən burada aliminiumu, zəif turşumu kimi götürmüşəm sulfid turşusunu. Aliminium sulfiddə ikisi də zəyif olduğuna görə pH 7'ye beraberdi. pH 7 olduğuna göre ikisi de zayıf olduğuna göre mühit nitral mühitti. Nitral mühit zamanı lakmusun rengi değişmez. Bakalım ki ikisi de zayıf olduğuna göre yeni hem katyonu zayıf olduğuna hem de anionu zayıf olduğuna göre hem katyona hem aniona göre hidroliz edilir. Demek ki baştan bir defa da de bunlara değer. Kese sorar elektroliz mevzunuza. Demə dedik, hidroliz sözünün mənası hidr o su, liz parçalanmadır. Biz baxdıq qüvvətli əsaslar, zəif əsaslar, qüvvətli turşulara, zəif turşulara tanıdıq. Dedik, bunlara görə duzumuzun 4 növü var. Qüvvətli əsas və zəif turşudan əmələ gələn duzlar. Qüvvətli əsasdsa, burada pH 7-dən böyük olmalıdır. Əsas qüvvətli oldu o zaman, əsasın ürətdən olduğu bəlli olduğu kimi, əsas qüvvətlidirsə göy rəngli olar. Nə biz də dedik ki, hidrul zəifə görə baş verir. Burda karbonat, karbonat turşusunun qalığı olduğuna, yəni zəif turşunun qalığı olduğuna görə anyona görə hidroliz edir. İkinci növdə zəif əsas, güclü turşudan əmələ gəlmişdir. Zəif əsas güclü turşudsa, əsas zəif olduğuna görə pH 7-dən kiçik, turşusu güclü olduğuna görə. Turş mühitdir. Turşu olduğuna görə qırmızı rəngi boyanır əsasız zəif fıtliyə burada kationa görə hidroliz eləyir. 3-cü növdə güvətli əsas güvətli turşudur. İkisi də eyni dərəcədə güvətdədir, pH 7-yə bərabərdir. Bu zaman mühit neytraldır. Lakmusun rəngi dəyişmir və tərbimin zəif olmandığına görə hidroliz etməllər. 4-cü növdə isə zəif əsas zəif turşudan əmələ gəlir. Yenə ikisi də zəif olduğuna görə pH 7-dir. Mühit neytral mühitdir. Yenə mühit neytraldır deyə, lakmusda heç bir dəyişiklik baş vermir. İkisi də zəif olduğuna görə həm katyona, həm anyona görə hidroliz edir. Elektrolizlə davam eləyirik. Elektrolitik məhlulundan və ya ərimisindən sabit elektrik cərəyanı yəni keçirdikdə elektrodlarda baş verən oksidləşmə-reduksiya reaksiyası elektroliz adlanır. Uşaqlar, elektroliz iki cür mümkündür. Bir var, məhlulunun elektrolizi, bir var ərinçisinin elektrolizi. İndi biz bunun ikisinə də baxacağıq. Əvvəlcə bilək ki, biz bilirdik ki, keçmişdən sizlər anionlar mənfi yüklülərdi, kationlar müsbət yüklülərdi. Əksinə olaraq, katod mənfi yüklüdür, anod isə müsbət yüklüdür. Yəni bu deməkdir ki, anionlar mənfi yüklüdür biz anoda doğru gedir. Yeni müsbət yüklü doğru gedir. Müsbət mənfi bir-birini cəzb eləyir. Katyonlar müsbət yüklü, katod doğru gedir, katod mənfi olduğuna görə. Deməli, oldu anıqlar müsbət yüklü, katod mənfi yüklü. Anion mənfi yüklü olduğuna görə anodu doğru gedir. Katyon müsbət yüklü olduğuna görə katod doğru gedir. Deməli, biz baxaq katodda baş verən proseslərə. Yəni katyonların reduksiyası sırasında İtium, kalium, kalsium, natrium, magneziyum alınır. Elektropoz zamanı yalnız hidrogen verir. Mangan, sink, xrom, dəmir, kobalt, nikkel, qala, quruşun, yəni hidrogene gedir olan metallar elektron zamanı həm metal, həm hidrogen verir. Hidrogendən sonra gələn metallar: mis, cıvıq, gümüş, platin, qızıl yalnız metal verir. Bundan hərəsini aid 2 misal yazmışam. Yəni birinin həm oksigenlisi, həm oksigensiz. Keçək anoda gedən proseslərdə baxaq. Kükürd elektroliz zamanı yalnız kükürt verir. Yod yod verir, brom brom, xlor xlor verir. Oksigenli turşu qallıqları, SO4, NO3 bunun davamını da gətirə bilərdi. Yer çatmadı deyə yazmamadı. Yəni oksigenli turşu qalığı və istisna olaraq fluor anodda oksigen verir. Kiçik nümunələrə baxaq. Deməli yazmışam natrium xlorurun məhlulda elektrolizi. Natrium birinci sıraya aid olduğuna görə katodda hidrogen verir. Yanındakı turşu qalığı olaraq xlor olduğuna görə xlorda nə verirdi? Xlorun özü. Məhlulda isə yerdə qalan natriumun NaOH-in birləşməsilə məhlulda natrium OH əmələ gəlir. Yenə deyirəm, baxırıq bura. Natrium aktiv metallar sırasına aid olduğuna görə katodda hidrogen verir. Turşu qalığı olaraq, yəni oksigen olmadığına görə xlorlu, xlordan yox, xlor çıxır anodda. Yerdə qalan məhlulda olan maddə isə natrium OH-dur. İkincisində isə natriumun oksigenli turşu qalığına baxaq. Çünki natrium aktiv metal olduğuna görə, kartudda yalnız hidrogen verəcək. Oksigenli turşu dalğı olduğu ona görə, ağ oksigen verəcək. Yerdə baxırıq biz bizə verdiyi hidrogenin oksigeni nədir? Demənsən də mə oqbu suyun parçalanması imiş. Natrium ki SO4 olduğu kimi məhlulda qalır ikinci söyə keçirəm. Yeri yəni, orta aktivli metallarda. Dəmir orta aktivli metallara aiddir. Oksigensiz turşusunu yazmışam. Orta aktivli metallarda elektroliz zamanı həm metalın özü, həm hidrogen verir katodda. Oksigensiz turşu qalığı olduğuna görə anodda yalnız xlor əmələ gələcək. Yerdə qalan maddələrdə, yəni dəmirin artıqı ilə OH-dan da dəmirin iki hidroksid əmələ gəlir dəmirin oksigenli turşu qalığında olduğu kimi. Yenə də dəmir orta aktiv metal olduğuna görə katodda həm dəmir, həm hidrogen verir. Oksigenli turşu qalığı olduğuna görə anodda oksigen verəcək. Yerdə qalan dəmirlə sulfat turşusundansa, yerdə qalan hidrogenlə, sulfat turşusundan isə sulfat ıı, turşusu əmələ gəlir. Yəni yerdə qalan H2SO4-dən sulfat turşusu əmələ gəlir. 3-cü növdə isə passiv metallar. Passiv metallar dedik yalnız katodda metal verir. Passiv metalı oksigensiz turşuda yazmışam. Mis katodda yalnız passiv olduğuna görə metal verir. Yanında oksigensiz turşu qalığı olduğuna görə Au+Cl verir. Suyu burada heç bir şey olmadığına görə su olduğu kimi qalır. Passiv metallar oksigensiz turşu qalığı Gəne deyirik, mis passiv olduğuna görə yalnız metal verəcək. Oksigenli turşu qalığı olduğuna görə bizbirlik oksigenli turşu qalığında anodda oksigen verir. SO4-n H-in birləşməsindən sulfat turşusu çıxır. Növbətiyə baxırıq, burada kalsium fluridki. Biz bilirik ki, flur burada istisnalara aiddir. İndi buna baxaq. Kalsium fluridki kalsium aktiv metallara aid olduğuna görə katodda hidrogen verəcək fluor oksigeni olmadığına görə. Əslində fluor özünü verməli idi, amma dedik ki, fluor istisna aldı. Fluor du oksigeni verəcək. Deməli, baxırıq bura, katodda hidrogen, anodda oksigen ayrılıb. Deməli, biz burada yalnız suyu parçalamışıq. Kalsium fluor olduğu kimi qaldı. Biz baxdıqlarımız bunların hamısı sudan məhluludur. Suda məhlul elektrolizidir. Keçək ərintilərinin elektrolizində. Ərintilərin elektrolizində biraz fərqlidir. Baxın, kalium xlor. Yəni burada üzərinə su gəlməmişəm deyə. Kalium aktiv metal olsa da hidrogen verə bilmir. Yəni nə varsa o çıxır. Kaliumdu, kalium çıxdı katodda. Anodda isə xlorun özü çıxdı. İkinciyə baxaq, kalim oxaşı. Kalium, yəni kalinin üzə çıxdı. Tərkibində oksigen olduğuna görə. Anodda oksigen çıxdı. Bir də əlavə məsul kimi fərmida qaldım. Yenə başdan baxaq. Bundan hamsını bir də deyirəm. Aktiv metallarda yalnız hidrogen ayrılır. Ortaq aktiv metallarda həm metal, həm hidrogen ayrılır katodda, passiv metallarda yalnız metal ayrılır. İndi bu hal natrium xlorun suda məhlumunun elektrolizi zamanı aktiv metal olduğuna görə katodda hidrogen, oksigensiz turşu qalığının ol olduğuna görə xlor. Qırdıq olan maddələrdən natrium OH ilə gəlir. Bu o zaman burda oksigenli turşu qalığı olduğuna görə. Natrium aktiv olduğu üçün burda kartotdan hidrogen, oksigenli olduğuna görə anodda oksigen, yerdə qalan məhsullardan siz natrium KSO4 dəmələ gəlir. Yerdə qalan məhsul deyəndə ki, burada yalnız biz suyu parçalamışıq, görürsüz də burada. Bu yerdə natrium KSO4 siz ona dəyməmiş olduğu kimi burada qalır. İkinci növü orta aktiv metallarda isə, orta aktiv metallarda isə bağır həm e, metal, həm də hidrogen alınıb, oksigen stolluğuna görə xulur alınıb, yerdə qalan maddələrdə fermuhar şəkildə fəmələ gəlir. FeSO4 üstə gəlsə, suda isə bu zaman burada oksigenin olduğuna görə orta aktivdir. Həm metal, həm hidrogen, oksigenli turşu qalıb olduğuna görə oksigen yerdə qalan maddələrdən sulfat turşu təminə gəlir. 3-cü növdə isə passiv metallardan yalnız metal əvələ gəlir misdə misəmələ gəlir. Burda xlor oksigensiz turşu qalığı olduğuna görə xlorəmələ gəlir. Baxırıq burdakı suya biz heç əldə eləmişik. Partanın mislə bir də xlor olub. Su olduğu kimi qalır. CuproSO4-də isə passiv metal olduğuna görə katodda kupurun özü, misin özü, oksigenli turşu qalığı olduğuna görə oksigen yerdə qalan maddələrdən sulfat turşu zəmələ gəlir. CaF2-də isə su ilə elektroliz zamanı, yəni məhlulun elektroliz zamanı Kalsium aktiv metal olduğuna görə katodda hidrogen verir. Fluor deyirdik ki, fluor verməli idi, amma istisnaıdır çünki o an uqsujen verir. Baxdıq ki, yalnız hidrogen bu oksigen ayrılıb. Burada su parçalanmışdır. Kalsium fluor olduğu kimi qalır. Ərintilər zamanı isə bura su gəlmədiyimiz üçün kaliumsu da bildik ki, aktiv metaldır, hidrogen alınmalı idi, amma bura su gəlməmişik. Ona görə ka kalium olduğu kimi qalır və xum alınır. Həm kalium katodda kalium anotda xulüəmələ gələcək. Kalimohda isə bu da bunun əlincisidir. Yəni əlincisi zaman yenə yəni kaliumdan hidrogen alınmalı idi. Su olmadığı üçün kalimoz alınır. Oksigeni olduğuna görə anotda oksigen alınır. Bir də əlavə məhsul kimi su əmələ gəlir. Bugünkü dərsimiz bu qədər.